Azərbaycan hərbiçiləri Gürcüstanda keçirilən Noble Partner 2022 layiqli tərəfdaş çox millətli təlimlərdə də iştirak edib. Təlimin rəsmi bağlanış mərasimi Tbilisi yaxınlığındakı Vaziani hərbi bazasında keçirilib. Gürcüstanda 6-cı dəfədir ki, təşkil olunan Noble Partner 2022 təlimləri Qara Dəniz regionunda sabit və təhlükəsiz mühitin təmin edilməsi üçün Gürcüstan, Birləşmiş Ştatlar, regional tərəfdaşlar və müttəfiqlər arasında hazırlıq və uyğunluğun artırılmasına yönəlib. Təlimlər hərbiçilərin bilik və bacarıqlarının təkmilləşdirilməsində böyük rol oynayır. Güc tərəfdaşlıqda da devizi altında keçirilən təlimlərdə Azərbaycan da daxil olmaqla 21 ölkədən 2400-dən çox hərbiçi iştirak edib. Bağlanış mərasimində təlimlərdə yüksək peşəkarlıq nümayiş etdirmiş gürcü və əcnəbi hərbiçilər Gürcüstan Müdafiə Nazirliyinin medalları ilə təltif olunublar. Սակարտելոսադա, միսի ստրատեգիուլի պարտնյորիս, Ամերիկի շերտեպուլի շտատեպիս միեր, չամու կալբեպուլ մասիս,